Salam əziz dostlar ve değerli izleyiciler, yeni videoda her birini salamlayıram ve bugün de çok maraqlı bir videoda karşınızdayım. Demeli, ümumiyyətlə IELTS listening bölmesinin, ümumiyyətlə ingilis dilində dinləmə bölmesinin inkişafı için benim sizlere təqdim edəcəyim bir çox şeyler var. Əsas da TV şovlardan tutmuş, filmlərə, seriallara kadar. Əsas ikisini təqdim edəcəm. Demeli, onlardan biri budur. Harry Potter'dır. Bu çok hoşuma gelir. Çünkü hakikaten dili çok zengindir. Ve dilinin zengin olmağına yanaşı da burada en esas mesele necə deyirlər? IELTS'e istifadə olunan vocabulary olsun, IELTS'e istifadə olunan sözler olsun. Demek ki burada find edə bilərsiniz, yani tapa bilərsiniz. Ve həmçində danışıq tərzi eynən bir növ, necə deyim, o qulağımıza bir növ parçalayır da təmiz olarak. Yəni dağdır tökür ki, yəni dinləmə bölməsini aça bilsin. Növbəti isə budur. Mən bunu çox bəyənirəm. Bu əslində bir necə deyim, TV seriallardan biridir. Ümumiyyətlə bu TV serialları çox bəyənirəm. Və ən çox bəyəndiyim və xoşuma gələn bir çox TV serialar vardı ki, mən onları istərdim, adlarını sizə yazım. Və siz o adları götürün və YouTube'da, Google'da yazsanız, inandırım sizə çıxacaq. Yəni bu şeyləri mən internetdə araşdırıb vaxtında da özüm istifadə etmişəm. Deməli birinci gəldi. Mən adlarını yazıram sizə. Mən burada şrifti düzəldim. Mən adlarını bura yazdım. Çünki bəzi hallarda aşağı yerləşdirəndə bəzi dostlar tapa bilmir. Ona görə də mən bura yazmağı özümə borc bilirəm. Və bura bir-bir yazıram. Və belə buradakılardan əgər istifadə edə bilsəz, yəni necə deyirlər, tam olaraq buradakılardan həm lüğət cəhətdən, məsələn, hamısını demirəm öyrənin, hamısını demirəm izləyin. Ancaq xoşunuza gələn. Amma mənim hal çox xoşuma gəlir. Qabağına axırda mən onlarla bağlı bəzi məlumatlar verəcəm. Deməli, mən bura yazıram indi hal-hazırda da. İndi fikir verək. Deməli, sonra 3-ü qaldı indi. Mən bunu bir kanaldan götürmüşdüm vaxtında. Və özüm də həqiqətən çox xoşlamışdım. Və hətta bir il olar bəlkə o kanaldan mən götürmüşdüm. Və izləmişdim və özümə lazım olanları necə deyərlər götürmüşdüm. Baxaq. Bax, burada Sherlock çox xoşuma gəlir, həqiqətən də. Dili çox zəngindir. Ümumiyyətlə, dil cəhətdən həqiqətən də ən çox zəngin olanlardan biridir. Növbəti dil cəhətdə ən çox zəngin olanlar Harry Potter'dır və Friends serialdır. Bu da pis deyil, əslində. Digərləri yaxşıdır. Amma haradan başlamağa məsləhət edirəm? Bax, buradan başlasaz, startı buradan götürsəz və yaxud da buradan götürsəz, çox yaxşı olar. Çünki biraz, necə deyim, qulağı alışdırmaq üçün bunlar yaxşıdır. Amma sonraki etaplarda bunları geçsək, Minster da yaxşıdır. Əslində, bu da çox xoşuma gələnlərdən biridir. Elə də çox deyirlər əslində. Götürüb, məsələn, 1-2 ay müddətində bunları dinləsəz, həqiqətən də o, necə deyirlər, qulaq pərdəsini açan bir şeydir. Ya ona görə də məsləhət edirəm, ümid edirəm ki, bir müddət sonra müsbət feedbacklar ala biləcəm sizdən. Çox sağ olun.